Димка, убери руки от меня! Ты дура, блядь! Димка, трупов на вокзале насколько, прикинь, кардиоти, блядь! Rusiyanın Ukraynanın Donetsk vilayətinin Kramatorsk dəmir yolu vağzalını raket atəşinə tutması nəticəsində ölənlərin sayı 35-ə yüksəlib. Yonyana istinadla xəbər verir ki, onlardan 4-ünün uşaq olduğu bildirilir. Məlumata görə, Kramatorsk dəmir yolu vağzalına düşən raket Poçka U-du. Xatırladaq ki, Rusiyanın dəmir yolunu raket atəşinə tutması nəticəsində 100-dən çox insan yaralanıb. Onların arasında uşaqların da olduğu bildirilir. Димка, трупов на вокзале насколько, прикинь, на дети, блядь! Давай, валим, валим! Сука, сколько трупов! Там дети одни! Одни дети, Вася! Да. Да, я. Еще один раненый. Есть еще.